2000-ci ildən başlayaraq Azərbaycanda, xüsusilə paytaxt Bakı şəhərində çoxmənzilli yaşayış binalarının tikintisinin sürətlənməsi özü ilə bir sıra negativ halların meydana gəlməsinə səbəb oldu. Tikinti sektorunda rast gəlinən negativ hal əsasən mənzil tikinti kooperativlərinin bir mənzili bir neçə nəfərə satması ilə bağlıdır. Doğrudur, 2018-ci ildə mülki məcəllədə edilən dəyişiklikdən sonra vətəndaşların aldadılması halları xeyli azalıb, amma problem tam həllini tapmayıb. Bir neçə vaxtı sosial şəbəkədə paylaşılan bu fotoda dediyimizi təsdiqləyir. Şəkildə yazılanlardan məlum olur ki, şəhid ailəsinə satılan mənzil daha 4 nəfərin adına sənədləşdirilib. Araşdırmalar zamanı öyrəndik ki, bu işdə adı hallanan Təbriz MTK-nın rəhbəri Novfəl Hacıyev ötən ilin sentyabrında eyni əməllərə görə Binəqədi rayon məhkəməsinin qərarı ilə həbs edilib. Birinci Qarabağ müharibəsinin iştirakçısı şəhid Xurşud Əsgərovun qardaşı Cəbrail Əsgərov deyir ki, MTK ona ilkin olaraq müqavilə sənədi versə də, mənzil sonradan başqa şəxslərə də satılıb. Mən gəldim, mənzilimə baxış keçirən zaman gördüm ki, mənzilimdə qapı var. Və mən bunu ilə bağlı Nofərə müraciət eləyəndə o dedi ki, qapıları biz qoymuşuq. Təbii, məndə biraz nəsə şübhəli qaldı, çünki orada müxtəlif qapılar vardı. Adətən bu binalarda qapılar eyni şirkət tərəfindən qoyulduğunda, yəni eyni qapı olur da, yəni biz indi müxtəlif yerlərə gedəndə, nə bilim, bir dostumuzun, qohumumuzun evinə gedəndə baxırıq ki, məsələn, eyni qapılardır. Amma burada mən müxtəlif qapı görəndə biraz nəsə mənim üçün şübhəli gəldi. Sonra nəsə belə az bir müddətdə aydın oldu ki, bu qapını kimsə mənim kimi kiməsə satdığı mənzil sahibi qoyub. Müsahibimiz deyir ki, binada mənzil almış digər vətəndaşlar da aldadılıblar. Burada elə bir mənzil yoxdur ki, yəni bir dənə sahib olsun. Hər mənzilin ən az 3 sahibi var. Bu da Hacıyev Nofəl Əhmədoğlu da, yəni bunu dəfələrlə yanına getmişik, düzələcək, belə olacaq, dəfələrlə bizi aldadaraq, müxtəlif bəhanələrlə həmişə bizi oyalayıb yola salırdı ki, narahat olmayın, düzələcək, belədir, filandır. Yəni hal-hazırda görülən vəziyyətdə bu şəkildədir, binamız yarımçıq qalıb və binada da heç bir iş getmir burada. Görünən odur ki, bu sahədə nə qədər maarifləndirmə işləri aparılsa da, mənzil satışında vətəndaşların aldadılması faktlarına hələ də rast gəlinir. Bəs bu cür dələduzların toruna düşməsin deyə mənzil almaq istəyən vətəndaş nələri bilməlidir? Qanun aldadılaraq küllü miqdarda vəsait itirən vətəndaşın hüquqlarını necə qoruyur? Bir mənzilin bir neçə adama satılmasının qarşısını bir dəfəlik almaq mümkündürmü? Bugün sabaha saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq.